Hər birinizi salamlar, hörmətli izləyicilər. Redaksiyamıza daxil olan bir məlumatı çəkiliş edərək diqqətinizə çatdırmaq istəyirik. Gördüyünüz bu ərazi İsmayıl rayonunun Cülyan kəndində yerləşir. İddialara görə bu ərazi bələdiyyəyə aid torpaq sahəsidir və meşəlik ərazidə yerləşir. Və bu ərazidə iddia olunur ki, deməli, traktorla, belə deyək, burada torpağın üst qatı qazılaraq və ətrafda olan yaşıllıqlar məhv edilərək bura, belə deyək, düz bir vəziyyətə gətirilib ki, yəni sanki bura açıq ərazidir və burada ev tikmək olar. Biz tikilən evə heç bir şey demirik, xeyirli olsun, hər kimə məxsusdursa, xeyirli olsun. Məsələ burasındadır ki, mövcud qanunvericiliyə görə yaşıllıqların qırılması ilə ərsəyə gətirilməsi nəzərdə tutulan, deməli, belə işlər yol verilməzdir. Və nəzərə çatdıraq ki, ölkəmizdə COVID-19-un keçirilməsindən sonra bu proses daha da gücləndirilib, sərtləşdirilib. Hətta bunu edənlər bir neçə min manatlarla cəriməyə məruz qalırlar və yol verilməzdir. Ancaq yenə də bugün görünən odur ki, bugün yenə ən ucqar yerlərdə belə bu qanunu pozan idarə müəssisələr var, təşkilatlar var. Əsas isə bu işlərə nəzarət etməli olan Ekologiya və Təbii Sərvətlər Nazirliyinin yerli regional idarələridir. Və bu ərazidə də 6 saylı Ekologiya Təbii Sərvətlər regional idarəsi yerləşir İsmayıl rayonunda. Biz dəfələrlə həmin 6 saylı regional idarənin qanunsuz əməlləri ilə bağlı silsilə təqdimatlar etmişik və daha birini əlavə edirik həmən deməli videolarımıza. Gördüyünüz bax burada doğrudan da böyük deməli yaşıllıq kütləsidir, məhv edilib, traktorun qarşısına verilərək dağıdılıb, ərazi bütün meşəlik olubdur, meşəlikdən təmizlənib, dağ kimi bir yer olubdur, ora yarılaraq tikinti üçün belə deyək, münbit şərait yaradılıb. Bunu Ekologiya Təbii Sərvətlər Nazirliyinin yerli regional 6 saylı idarəsi elə-belə etmir, bunu belə nətədəyim, hörmətə etmir. Yəqin ki, burada böyük məbləğdə dividendlər var, böyük məbləğdə nələrinsə hesabına bunu edir. Fikir verin, ağacların gövdəsi kütləvi şəkildə traktorla basılıb, dağıdılıb, gətirib bu vəziyyətə çatıb. Sonradan bu şərait yaradılandan sonra növbəti mərhələ Qəbələ Reysir İdarəsi 9 saylı, onların da ki, öz missiyası var. Onlar da təbii ki, bunu çox sağ ola etmirlər. Hansısa onların da, deməli, belə deyək, özlərinin tutduğu xət var. Və buradan yuxarı ərazini göstərir sizə. Orada meşəliklə əhatə olunub. Yəqin ki, yaxın aylarda belə getsə, buradan üz yuxarı